Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Bakı Gəmi Qarma Zavodunda Akademik Zərifə Əliyeva gəmisinin suya salınması və ilk ROPAX tipli Azərbaycan gəmi bələsinin istismara verilməsi mərasimlərində iştirak ediblər. Daha sonra dünyada ilk dəfə Bakıda yaradılan Suraxanı Gəmi Muzeyinin açılışı olub. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva tədbirdə iştirak ediblər. Bugün həmçinin Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti üçün inşa olunan yeni inzibati binanın açılışı da olub. Prezident İlham Əliyev tədbirdə iştirak edib.